Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacağım. Baş verənləri sizə operativ və isti-isti çatdıracağım. Əvvəlcə anonslara nəzər salaq. Ağcabədidə intihar edən 4 uşaq anasının əri saxlanıldı. Bir həftə əvvəl evində meydi tapılan gənc qızın qətlə yetirildiyi məlum oldu. Keçmiş məhkumlar bu dəfə narkotik vasitə satdıqları üçün tutuldular. Hədə qorxu yolu ilə vətəndaşlardan pul tələb etdilər. Söz verdi ki, sabit 4 minlə verəcəm. Yüksək sürətlə hərəkətdə olan avtomobil dərəyə aşdı. Sürücü xəsarət aldı. Ağstafa rayonunda qəza hadisəsi baş verib, yüksək sürətlə hərəkətdə olan avtomobil yoldan çıxaraq dərəyə aşıb. Xəsarət alan var. Hadisə Bakı-Qazax-Gürcüstan avtomagistralının 460-cı kilometrliyində rayonun Qırılı kəndi ərazisində qeyd alınıb. Gömrük postunda xidmətdən çıxıb evə yollanan Kürdəmir rayon sakini Xəyyam Əmraslanov idarə etdiyi Ford markalı minik avtomobili ilə qəzaya düşüb. Qəza zamanı avtomobil yol kənarında 4 ağacı qıraraq aşıb. Sürücü Xəyyam Əmraslanov müxtəlif bədən xəsarətləri alıb. Qəza nəticəsində avtomobilin yük yerində olan çox sayda spirtli içki, eyni zamanda Gürcüstan istehsalı olan limonadlar qırılaraq sıradan çıxıb. Qırılmamış spirtli içkilər əraziyə gələn digər gömrük işçilər tərəfindən götürülüb. Avtomobil tam olaraq yararsız vəziyyətə düşüb. Faktla bağlı Baş Dövlət Yol Polis İdarəsində araşdırma aparılır. Suraxan rayon polis idarəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı-satqısı ilə məşğul olmaqda şübhəli bilinən şəxs saxlanılıb. İdariyə Əmircan qəsəbəsində 2 nəfərin narkotik vasitələrin satışı ilə məşğul olduğu barədə əməliyyat məlumatı daxil olub. Keçirilən tədbir zamanı həmin şəxslər, qəsəbə sakinləri, əvvəllər məhkum olunmuşlar Aqil Məmmədov və Rəşad Abdullayev tutulub. Onun üzərində şəxs axtarış aparılan zaman Aqil Məmmədovdan 37, Rəşad Abdullayevdən isə 38 qram narkotik vasitə olan heroin aşkar olunaraq götürülüb. Araşdırma zamanı bu şəxslərin Əmircan və ya ətraf qəsəbələrdə narkotik vasitələrin satışı ilə məşğul olduqları məlum olub. Faktla bağlı saxlanılan şəxslər barəsində Suraxan rayon polis idarəsinin istintak şöbəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, əməliyyat istintak tədbirləri davam etdirilir. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi əməkdaşları tərəfindən vətəndaşlara hədə qorxu gələrək onlardan pul tələb edən şəxslər saxlanılıb, indi həmin şəxsləri siz də tanıyacaqsınız. Baş idarəyə naməlum şəxslərin Sumqayıt şəhər sakini Nemət Rəhimovdan hədə qorxu ilə 13.400 manat və Biləsuvar rayon sakini Niyaməddin Abbasovdan isə eyni üsulla 15.000 manat pul tələb etməsi barədə əməliyyat məlumatı daxil olub. Həyata keçirilən tədbir nəticəsində qeyd edilən məbləğdə pul vəsaitlərini alan dəst üzvləri, əvvəllər məhkum olunmuşlar Ağstafa rayon sakini Cavit Həsənov və Biləsuvar rayon sakini Vasib Bağışov tutulublar. Onlar istintaqa verdikləri ifadələrində törətdikləri cinayəti etiraf ediblər. Danışdıq, söhbət elədik, maşına oturdu özü, getdi bir çay içməyə, yolda da çıxartdı 1500 manat belə verdi, bir də karta vurdu 1500 manat, 3500 manat oldu. Arasından bir 5 gün, 6 gün keçdi, söz verdi ki, sabit 4000 də verəcəm. Ondan sonra 4000 də karta vurdu, elə belə. Gəldim, davidi götürdüm, getdi. Hacqabulu sınında dedim, bəs bura Hacqabulu, dedi, uzara gedirik. Getdi uzara, bəs orada həmin adamı, Neyməti mindirdi maşına, həmin pulu aldı, o puldan mənə də verdi. Baş idarə əməkdaşları tərəfindən keçirilən daha bir tədbir zamanı Bakı şəhər sakini olan bir qadına hədə qorxu gələrək pul tələb edən Sumqayıt şəhər sakini Teymur Sadiqi Raşidi saxlanılıb. O şantaj etdiyi qadından 1000 manat alan zaman baş idarənin əməkdaşları tərəfindən tutulub. Saxlanılan şəxslərin hər biri barəsində baş idarənin istintak və təhqiqat idarəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Onların ətraflarının və cinayət əlaqələrinin müəyyən edilməsi istiqamətində əməliyyat axtarış tədbirləri davam etdirilir. Bir həftə əvvəl Sumqayıtda evində meydi tapılan gənc qadının qətlə yetirildiyi artıq təsdiqini tapıb. Martın 6-sında Sumqayıt şəhəri 4-cü mikrorayonda yerləşən mənzildə meydi tapılan 23 yaşlı Günay Rıza qızı Əliyevanın öldürüldüyü məlum olub. İlkin araşdırmalar zamanı Günay Əliyevanın boğularaq öldürüldüyü təsdiqlənib. Qətli törədən şəxs tutularaq istintaqa təhvil verilib. Faktla bağlı Sumqayıt şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə iş açılıb. Hadisənin digər təfərrüatları araşdırılır. Ağcabədi rayonunda 4 uşaq anasının intihar etməsi ilə əlaqədar olaraq Baş Prokurorluq məlumatı yayıb, mərhumun yaxınları isə iddia edir ki, qadını həyat yoldaşı öldürüb.
Martın 10-da Ağcabəd rayonu Təzəkənd kənd sakini 29 yaşlı Günay Şəmilovanın yaşadığı evin həyətindəki yardımcı tikilidə özünü iplə asaraq intihar etməsi barədə daxil olmuş məlumat əsasında prokurorluq və polis əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertinin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib. İş üçün əhəmiyyət kəsb edən maddi sübutlar götürülüb və digər prosessual hərəkətlər yerinə yetirilib. Meydin xarici müayinəsi zamanı alnında 2 ədəd sıyırıq, döş qəfəsi və boynun ön səthində qançırlar, sağ qolunda cızıq və hər iki baldırın ön səthində ləkələr aşkar edilib. Məhkəmə tibbi ekspertinin ilkin məlumatına görə mərhumun bədənində aşkar edilmiş xəsarətlər onun ölümündən bir neçə gün əvvəl əmələ gəlməyə xarakterikdir. Fakta görə rayon prokurorluğunda cinayət məcəlləsinin 125-ci özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanılıb. İntiharın səbəblərinin araşdırılması məqsədi ilə mərhumun ailə üzvlərinin, qonşuların və digər şəxslərin ifadələri alınıb. Aparılmış istintaq əməliyyat tədbirləri nəticəsində Günay Şəmilovanın 2010-cu ildən rəsmi nikah münasibətinə girib evləndiyi Etibar Şəmilov tərəfindən ailə mənşət zəminində aralarında yaranmış mübahisə zamanı mütəmadi olaraq döyülüb amansız rəftar edilməklə ləyaqətinin alçaldılması nəticəsində özünü öldürmə dərəcəsinə çatdırılaraq intihar etməsinə əsaslı şübhələr müəyyən edilib. Etibar Şəmilov cinayət işi üzrə martın 11-də şübhəli şəxs qismində tutulub. Hazırda iş üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.